Mustafa takdim eder. Salam kardeşimiz Ataş, Ataş TV. Allah sen şafa versin, eşitik. Səhətində biraz problemler var. Allah sənə can sağlığı versin, şəfa versin. Hamı darıxıb sənə üçün. Tamam. Salam deyirik Ataş qardaşımızı. Abunə olun. Abunə olun Ataş. Abunə. Biz hər yerdə varıq Ataş TV üçün. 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 Ha qurban olduğum şəfa versin ona. Elə oğuldu girmir dondan dona. Abunəçiləri çata 1 milyona. Abunəçiləri çata 1 milyona. Bu cür ümid var o Ataş TV üçün. Bu cür ümid var o Ataş TV üçün. Bizəmişə var o Ataş TV üçün. Bizəmişə var o Ataş TV üçün. Aman bu qaram məndə də çoxdur gözüm. Ataş sənə qəlbimdə çoxdur sözüm. Xəstələnmişsən sənə görmür gözüm. Çöllərdə o yarıq Ataş TV üçün. Çöllərdə o yarıq Ataş TV üçün. Bizəmişə var o Ataş TV üçün. Allah şəfa versin qardaş. Sağ ol şəfa versin.